Daha bir ölkədə koronavirusdan ilk ölüm halı qeydə alınıb. Reuters xəbər verir ki, Kolumbiyada bir nəfər bu xəstəlik səbəbindən dünyasını dəyişib. Bu barədə ölkənin Səhiyyə Nazirliyi açıqlama verib. Qeyd edilib ki, vəfat edən şəxs Liman şəhəri, Kartexanın sakini olub və taksi sürücüsü kimi fəaliyyət göstərirmiş. Ona virus bir italyanlı turistdən keçib. ümumülükte ise Kolombiya'da 210 yoluxma faktı aşkarlanıp